Onun ömrü 20 yaşında vətən üçün əbədi olaraq dayandı. Minlərlə belə vətən oğlunun ömürləri ana vətənimizin öz ərazi bütövlüyünə qovuşsun deyə şəhidlik zirvəsinə ucaldı. Şuşa uğrunda döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhid olan Sadiq Nəcəflinin məhz bugün ad günüdür. Sadiq Nəcəfli Nüsrət oğlu 22 iyun 2000-ci il tarixində Biləsuvar rayonunun Yuxarı Cürəli kəndində anadan olub. 2006-cı ildə Təyyar Əliyev adına Yuxarı Cürəli tam orta məktəbinə birinci sinifə gedib. Aktivliyi və savadı ilə məktəbin fəal uşaqlarından olan Sadiq idmanla da məşğul olub. Sadiq ailəsinə vətəni qədər, vətəni isə ailəsindən də çox bağlı idi. Məhz buna görə də Qarabağ uğrunda ilk döyüş günündə könüllü olaraq ön cəbhəyə yazılır. Çavuş rütbəsində ilk olaraq Cəbrayıl, Füzuli döyüşlərində iştirak edir. Ayağından yaralansa da ailəsindən bunu gizli saxlayır. Sağalar sağalmaz artıq bütün müqaviməti qırılmaqda olan düşmənlə yenidən döyüşə tələsir. Sadiq ailəsi ilə son dəfə 6 noyabrda əlaqə saxlayır. Qələbə əhval ruhiyyəsini ailəsi ilə bölüşür. 7 noyabrda isə dünya hərb tarixində hər zaman xatırlanacaq. Şuşa uğrunda gedən Əlbeyxa döyüşlərdə qəhrəmancasına şəhid olur. Əlbeyxa olaraq erməniləri susturan igidimizi ermənilər qorxaqcasına atılan tapanca gülləsi ilə dayandıra bilirlər. Şəhidliyi ilə Şuşa şərəfini xalqımıza geri qaytaran İgid Sadiq. 16 noyabrda Sadiq doğulduğu kənddə dəfin edilir. Ailə başkomandan İlham Əliyevin sərəncamları ilə təltif olunduğu vətən uğrunda cəsur döyüşçü Şuşanın azad olunmasına görə medalları bugün də ailənin təsəllisidir. O öz könlü ilə Qarabağ müharibəsinə, torpağımızı işğaldan azad etməyə, torpağımızı, namus qüriyyətimizi qorumağa getdi. O çox yerlərdə, Cəbrayıldə, Füzulidə, Şuşada döyüşdü. 8 noyabrda qəhrəmancasına Şuşada həlak oldu. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bizim borcumuz ondan ibarətdir ki, Sadiq kimi qəhrəmanlarımızın, qəhrəmanlıqların yetişən nəslə təhvil vermək, onların vətənpərvəri istiqamətdə gedən işlərdə ruhlandıraq və Sadiqin qəhrəmanlığı onlara danışmaq. Onlara sözün əsl mənasında Sadiq qəhrəmanlığın əfsanəsini yaratmaq, o səhnəni onlara göstərməkdir. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bütün şəhid valideynlərin qabağında baş əyirəm. Anaların əllərindən öpürəm. Onlara səbir diləyirəm. Torpağın istədi, biz istəmədi. Qüriyyət doğuluydu. Onun qüriyyəti canına canımı qurban. Vətənpərvər canına canımı qurban. Hardan başlanır vətən sualına indi bizim bir cavabımız var. Vətən şəhidlərdən başlanır. Şəhidlərdən başlanan vətənin Füzulisi, Cəbrayılı, Qubadlısı və Sadiqin son anda qucaqladığı Şuşası olar. Şuşa uğrunda gedən döyüşlər zamanı Xocavənd yolunda bayraq sancan qəhrəmanımız bu təpəyə mənim adımı verərlər deyibmiş döyüş yoldaşlarına. Amma o bayraq sancılı təpədən də ucalıqda şəhid Sadiqin öz yeri və qəhrəman adı var. Ad günün mübarək vətən oğlu Ayşə Məmmədli, İlqar Mustafayev, Yine TV.